Ölkədə müşahidə edilən yağıntılı hava şəraiti daha bir neçə gün davam edəcək. Bu barədə sinoptiklər xəbərdarlıq edir. Paytaxtda artıq yağışlı hava şəraiti bir neçə gündür müşahidə olunur. Bugün də davam edəcək. Sabah da yağıntılı hava şəraitidir paytaxtda. Artıq günorta saatlarından yağıntının tədricən kəsiləcəyi proqnozlaşdırılır. Mülayim şimal şəkilləşəcək. Gündüz saatlarında isə artıq arabir güclənəcək. Və havanın temperaturu bugün və sabah 20 dərəcədən yüksək olacağı gözlənilmir. Bölgələrdə də artıq yağışlı hava şəraiti müşahidə olunmaqdadır. Bugün də davam edəcək. Bəzi rayonlarda isə əsasən də şimal və şərq rayonlarında yağıntıların leysan xarakterli intensiv və güclü olacağı, dağlıq ərazilərdə isə qar yağacağı da istisna olunmur. Və, bəli, bəli. Artıq biri gündüzdən yağıntılar tədricən kəsiləcək. İkisi gündüz saatlarında əksər rayonlarda yağmursuz hava şəraiti müşahidə olunacaq.